Salam, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirəsi vaxtıdır. Xəbər verildiyi kimi Pakistanın nüfuzlu Bol Media Group şirkətinin rəsmiləri Azərbaycanda səfərdə olublar və səfərin qrafiki kifayət qədər sıx olub. Bura bir sıra görüşlərin keçirilməsi, memorandumun imzalanması, eyni zamanda Azərbaycanın mədəni paytaxtı Şuşaya səfər də yer alıb və səfərin təəssüratları necədir və ümumilikdə bundan sonraki münasibətlərdə və ümumilikdə Pakistan və Azərbaycan media strukturları arasında münasibətlərin yeni inkişafı, yeni perspektivləri nə vəd edir? Qonaqlarımızla müzakirə edəcəyik. Qonaqlarımız Bol Media Group'un sədri Ayşə Şeyx, həmin media qrupun Beynəlxalq Əlaqələr Departamentinin rəhbəri Seyid Saviz Ali, Milli Məclisin deputatı Ceyhun Məmmədov və eyni zamanda Medianın İnkişaf Agentliyinin şöbə müdürü Natiq Məmmədlidir. Xoş gəlmisiniz. You are so welcome. Təşəkkür edirəm gəldiyinizə görə. And we know that you have a very busy schedule. Bilirik ki, çox kifayət qədər məşğul gündəminiz var və vaxtınızı ayırdığınıza görə təşəkkür edirəm. Səfərinizin çərçivəsində siz bir sıra görüşlər keçirdiniz. Həmçinin Azərbaycan televiziyasında biz ayrıca olaraq bu haqda biraz sonra danışacaq. Lakin istərdik ki, siz bizə Bol Media Group haqqında məlumat verəsiniz. Nəyi bilməliyik? Bol News haqqında. Buyurun, söz sizindir. Salam aleykum. Siz məni çox gözəl şəkildə təqdim etdiniz. Təşəkkür edirəm sizə. Mən Bol Media Group'un idarə heyətinin sədriyim. Bu həm xəbərlər, həmçinin də əyləncə kanalıdır. Pakistanda nömrə bir xəbər qrupudur və həmçinin də özəl bir xəbər agentliyidir. Amma Pakistanda xəbər kanallar əsas xəbər və həmçinin də əyləncə media orqanıdır. Ötən illər ərzində 2015-ci ildədir ki, biz burada fəaliyyətdəyik və hal-hazırda Pakistanda nömrə birik 2015-ci ildən təhsil olunandan sonra və dünya miqyasında da fəaliyyət göstəririk. Beynəlxalq dünya beynəlxalq təşkilatlarının qiymətləndirməsinə görə biz birinci Pakistanda beynəlxalq miqyasda biz irəliləməkdəyik. Çünki Pakistan icmaları var xaricdə yaşayan, onlar da bizi sıx izləyirlər. Yəni, televiziyada bizim ənənəvi televiziya kanallarına yanaşı, həmçinin də bizim canlı rejimdə internet şəbəkə üzərindən də, sosial şəbəkələr üzərində də bizim yayımlarımız var. Həm daxildə, həmçinin də beynəlxalq miqyasda. Bol Media Group'un məqsədimiz dünyaya Pakistanı müsbət tanıtmaqdır. Və həmçində Pakistanı, dünyanı Pakistana tanıtmaqdır. Pakistanın tanınmayan bir sıra ölkələr var. Təbii ki, siyasi cəhətdən Pakistan tanınan dövlətdir, amma biz kütləvi, yəni əhalini götürsək, təbii ki, Pakistanın tanınılmasında, dünya açılmasında biz çalışırıq ki, qlobal miqyasda fəaliyyətimizi bu istiqamətdə qlobal kanal olaraq da inşallah davam etdirək. Bizim Azərbaycan televiziyasının çox gözəl münasibətlərimiz var. Biz anlaşma memorandumunu imzaladıq ki, bir-birimizə kömək edək və əməkdaşlıq edək istənilən sahədə. Həm Bol Media qrupun fəaliyyət göstərdiyi sahələrdə, həmçinin ASTV-nin fəaliyyət göstərdiyi sahələrdə və həm Azərbaycan, həm Pakistan üçün gözəl gələcək arzu edirəm. Bu memorandumun müddəaları haqqında biz ayrıca danışacaq sonra. Və cənab Said, siz deyin zəhmət olmasa, Bol Media qrup beynəlxalq münasibətlərini necə qurur? Çünki bildiyim qədərlə siz Bol Media Group'un məhz qlobal münasibətlər idarəsinə rəhbərlik edirsiniz. Və mən çox təşəkkür edirəm bizi dəvət etdiyinizə görə verilişə. Əsas məsələyə və Bol Media Group tək Pakistanın lokal, yəni yerli kanalı deyil, həmçində beynəlxalq miqyasda da kifayət qədər yaxşı sözünü deyən bir media qrupdur. 600 müxtəlif rəqəmsal kanallarımız var, müxtəlif qitələrdə, müxtəlif yerlərdə, həm Bol adı ilə, həmçində digər brendlərlə. Çünki biz müxtəlif bazarlarda müxtəlif brendlərlə fəaliyyət göstəririk ki, yerli əhalinin o
İstəklərinə cavab verir. Çünki bununla yaxın şərq yani auditoriyasına çıxsaz, dərhal sizi tanımaya bilərlər. Ona görə beynəlxalq diplomatların əksəriyyəti bizim kanalı məhz məlumatın ilkin mənbəyi kimi baxılır, istər Azərbaycan səfirliyi olsun, digər diplomatik dərəli olsun. 22 ölkədə bizim ofislərimiz var, bürolarımız var. Avropada kifayət qədər geniş büromuz var. Amerikada, Kanada, Avstraliyanın özündə, yaxın şərqdə, həmçinin uzaq şərqdə, Malayziyada, İndoneziyada və Taylandda da həmçinin. Bizim bir sıra digər ölkələrlə də anlaşma memorandumlarımız imzalanıbdır, Çin daxil olmaqla. Ümid edirik ki, sizin elə Azərbaycanda da filialınız qurulacaqdır, amma bu barədə ayrıcə danışacaq. Əlbəttə ki, biz də buna ümid edirik. Bu perspektiv məsələdir, əlbəttə. Artıq qeyd olunduğu kimi Pakistanın bir nömrəli media şirkəti, eyni zamanda dünya üzrə də kifayət qədər qeyd etdiyi məlumatlara əsasən iddialı bir mövqeydədirlər və bu artan sırada gedir. Bu, iki ölkə arasında media sahəsində əlaqələrin intensivləşdirilməsi ilə bərabər, həm də burada yəqin ki, paralel olaraq digər bütün sahələrdə əlaqələrimizin yüksək səviyyədə olması dəlalət edir. Hazırda biz bu əlaqələri necə qiymətləndirə bilərik və Bol Media Qrupun timsalında bu məsələlərin genişləndirməsi nə vəd edir Azərbaycan üçün, nə deməkdir bu? Bəli, ümumi biz məsələyə baxanda bugün Azərbaycan Pakistanla bir çox istiqamətlərdə əlaqələrə malikdir. Yəni, bugün biz mədəniyyət sahəsində, təhsil sahəsində, siyasi, xarici əlaqələr, eyni zamanda müdafiə sahəsində sıx əməkdaşlıq edirik və bilirsiniz ki, Pakistan Qarabağ məsələsində Azərbaycana ən çox dəstək göstərən ölkələrdən biri olubdur. Yəni, biz Pakistanın hər zaman Azərbaycana dəstəyini görmüşük. Pakistan o müsəlman ölkələrindəndir ki, bütün beynəlxalq platformalarda bizim yanımızda olubdur. Yəni, biz bunu xüsusilə də bir daha qeyd edirik ki, Qarabağ müharibəsində də gördük və onu da qeyd etmək lazımdır ki, bugün Pakistan öz informasiya sahəsində imkanlarını genişlənmə istiqamətində çalışır və bugün müxtəlif dinlərdə bu məlumatları yayırlar və biz də bugün post-müharibə dövrünə yaşayırıq və bizim qarşımızda çox mühüm vəzifələr durur və bu mühüm vəzifələrdən biri də ondan ibarətdir ki, Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdıraq və eyni zamanda erməni vəhşiliyini ifşa edək. Yəni, bu kimi bir mühüm vəzifələr var və bu baxımdan güclərin birləşdirilməsi xüsusi əhəmiyyətə malikdir. Yəni, Azərbaycanla Pakistanın mediası öz əlaqələrini gücləndirir. İndi biz müharibə dövründə əlaqələrimiz mövcud idi, ondan əvvəl də, amma indən sonraki dövrdə çox ciddi informasiya müharibəsi gedir. Xüsusilə də biz bu istiqamətdə Ermənistanın çox sıx çalışdığını görürük və bir də mən bir məsələni də qeyd edim ki, Ermənilər müsəlman ölkələri ilə də, onların mediaları ilə də çox sıx işləməyə çalışırlar. Bunu mən xüsusilə Ərəb ölkələrinin nümunəsində görürəm. Misal üçün deyə bilərəm ki, ayrı-ayrı ölkələrdə bu özünü açıq göstərir. Və biz bu əlaqələrimizi gücləndirməklə artıq müxtəlif xarici dillərdə informasiyaları yaymaq imkanı qazanırıq. İndi biz Azərbaycan dilində bunu bilirik, yayırıq. Son vaxtlar xarici dillərdə də bu istiqamətlə işlər gedir. Cənab Prezident 30-a yaxın müsahibələr verdi və bugün bizim daha çox xarici dillərdə bu məlumatların yayılmasına ehtiyacımız var. İndi mən öz təcrübəmə əsasən deyə bilərəm ki, ümumən götürdükdə heç də bütün müsəlman ölkələrində Azərbaycan haqqında kifayət qədər məlumat mövcud deyil. İndi burada Pakistan istisnadır, çünki bizim əlaqələrimiz çox güclüdür və mən deyərdim ki, eyni zamanda Pakistan kütləvi informasiya vasitələri, eləcə də onu qeyd etmək lazımdır ki, sosial şəbəkələrdə çox aktivdirlər. Yəni, biz onu özümüzün o fəaliyyətimizdə də müşahidə edirik. Və biz məlum oldu ki, Şuşaya da gediblər, çəkilişlər həyata keçiriblər və bu baxımdan indi adətən məlumatı biz ötürürdük. Amma onlar özləri gəlib bunu canlı görəndə, özləri çəkilişləri həyata keçirəndə, bu yazıları yazanda hesab edirəm ki, bu daha fərqli bir təəssürat yaradacaq. Əslində, Cüsəm sözünüzə qüvvət, Bol Media Group elə o şirkətlərdəndir ki, bizim haqq işimizdə elə müharibənin gedişatında davamlı dəstək olub, yəni aparıcı şirkətlərdən biri olub, yəni sözünüzə qüvvət olaraq bunu qeyd eləmək istəyirəm. Bəli, yəni bu hər zaman, yəni bu
yani müxtəlif istiqamətlərdə olub və bugündən sonra da bizim qarşımızda var və hesab edirəm Azərbaycan Dövlət Televiziyası ilə belə bir sənədin imzalanması, əməkdaşlığın gücləndirilməsi də ümumi bir prosesə tövbə verəcək. İndi yəqin ki, sənəddə öz əksini tapıb, müxtəlif birgə verilişlərin təşkili, məlumatların ötürülməsi. Çünki biz nə qədər çox bu məlumatları yaysaq, nə qədər çox bu məlumatların yayılmasına imkanlar əldə etsək, öz mövqeyimizi daha da gücləndirəcək və biz deyə bilərik ki, yekun olaraq bu bizim siyasi müstəvidə, hərbi müstəvidə əməkdaşlığımızın digər istiqamətlərdə təzahürü və daha da möhkəmləndirilməsidir, gücləndirilməsidir. Əslində, müharibədən sonraki dövrdə də bizim hələ görəcəyimiz işlər çoxdur. Əslində, Natim əlim, yəqin sözümüzü təsdiqləyərsiniz ki, müharibədən sonraki dövrdə bu həm mövcud reallıqların çatdırılması, eyni zamanda gələcəyin sülh və əməkdaşlıq platformasının, regionunun qurulması üçün görülən işlərin çatdırılması baxımından bəlkə də indi medianın üzərinə daha böyük yük düşür, böyük ehtimalla və sahədə əgər obrazı desək, müharibə bitibsə, informasiya cəhbəsində bu mübarizə və müharibə heç vaxt bitmir, əksinə yeni üsullar qazanır. Biz aparıcı strukturdan danışırıqsa, şirkətdən danışırıqsa, həm də media sahəsində dünya üzrə yeni trendlərin gəldiyinin şahidiyik. Müxtəlif o təsir vasitələrinin, alətlərinin daha doğrusu dəyişdiyinin şahidiyik. Bu xüsusda hazır ki, əməkdaşlıq hansı ölkəmizə belə deyək, yenilikləri və təcrübəni gətirə bilər və ümumiyyətlə bu sahədə hazır ki, vəziyyətimiz Azərbaycanda vəziyyət necədir? Təbii ki, tamamilə düzgün qeyd edirsiniz ki, indi hərbi münaqişə başa çatır, müharibə bir sazişlə imzalanır və artıq dinç faziyə qədəm qoyur. Amma bu informasiya müharibəsi elə bir xüsusiyyətə malikdir ki, burada heç vaxt atəşkəs olmur. Burada daim ayıq-sayıq olmaq lazımdır və bir mənalı şəkildə biz öz həqiqətimizi dünyaya deməli, tək çatdırmamalıyıq. Eyni zamanda biz öz həqiqətimizə dünyanı inandırmalıyıq. Buna görə də informasiyanın öz dili var. Biz o dildə danışmağı bacarmalıyıq. O dildə bizim məlumatlarımızı dünyanın istənilən bir yerində tanış olan istifadəçi onu dərk etməlidir. Biz burada artıq propaganda ilə həqiqi informasiyanın bir-birindən nə dərəcədə kəskin şəkildə fərqləndiyinin fərqinə varmalıyıq. Kifayət qədər media sahəsində geniş əməkdaşlıq müstəviləri var. Jurnalist təşkilatları arasında, ictimai fəallar arasında və onlardan da ən vacibi və praktik əhəmiyyət daşıyanı birbaşa media subyektlərinin özlərinin təşəbbüsü ilə qurulan öz niyyətlərini əks etdirən əməkdaşlıqdır. Hansı ki, biz indi onu Azərbaycan televiziyası ilə Pakistan media subyekti arasında imzalanmış sazişdə bunun şahidi oluruq. Bol media ilə bağlı maraqlı fikirlər səsləndirdi onun təmsilçiləri. Şəxsən mənim üçün maraqlıdır ki, hazırda yeni media şəraitində bizim Pakistanlı həmkarlarımızın təcrübəsini öyrənmək. Yeni mediada o konvergensiya prosesi necə gedir? Onlar ənənəvi üsulla yaratdıqları kontenti yeni media segmentinə necə uyğunlaşdırırlar? Nə dərəcədə peşəkarlıqla bunun öhdəsindən gələ bilirlər? Çünki bayaq qeyd elədiyim kimi, informasiyanın öz dili var. Bu, insanların danışdığı dildən söhbət getmir. Söhbət o informasiyanın hamının başa düşəcəyi və hamı üçün əl çatımlı olan strukturundan gedir. Bax, bu məsələlər, jurnalistika peşəkarlığı məsələləri onların praktikasında necə tənzimlənir? Düşünürəm ki, sosial şəbəkələrə kifayət qədər inteqrasiya olunmuş Pakistanın ingilis dilli jurnalistikasından bizim öyrənəcəyimiz və eyni zamanda bizim təcrübədən onların faydalanacağı çoxlu nüanslar var. Bunlar hamısı qarşılıqlı əməkdaşlıq şəraitində özünü göstərəcəkdir. Ola bilər biz birgə bir-birimizin
təcrübəsini öyrənərək onu daha müasirləşdirmək, yeni media alətlərini daha çevik mənimsəmək baxımından birgə təlimlər keçə bilərik, birgə bizim treninglərimiz ola bilər və bütün bunlar hamısı biliklərin bölüşdürülməsi üçün, bir fikir mübadiləsi üçün əlverişli platformadır. Bunların sayı çox olmalıdır. Azərbaycanın 44 günlük vətən müharibəsində informasiya siyasətinin qurulması, onun inkişafı ilə bağlı çoxlu sayda deməli, yeniliklərin şahidi olduq. Birincisi, bizim dövlətimizin informasiya siyasəti bütün o müasir media trendlərini özündə əks etdirən çevik bir modelə keçdi. Azərbaycanın haqq səsi dünyada eşidilməyə bilməzdi və eşidilirdi də. Burada bizim cənab prezidentin birbaşa özünün verdiyi müsahibələr, beynəlxalq media qurumları ilə təmasları çox vacib rol oynadı və eyni zamanda təbii ki, bizim həmkarlarımızın o hazırladığı reportajlar, onların Azərbaycanın reallığını dünyaya çatdırmaq istiqamətində atdığı addımların da mühüm əhəmiyyəti oldu. Qeyd etdiyim kimi, informasiya cəhbəsində heç vaxt atəşkəs olmur. Deməli, biz daim yeniliyə açıq olmalıyıq, daim yeni o elementləri öyrənməkdən çəkinməməliyik. İnformasiyanın təbiəti elədir ki, o özünə qapanmağı sevmir. Biz geniş informasiya mühitində yaşamağı arzuluyuruq, geniş informasiya mühitində yaşamaq üçün çalışırıq. Jurnalistlər də bunun üçün kifayət qədər böyük səy göstərirlər. Dövlətimizin informasiya siyasəti də məhz şəffaflığa, açıqlığa, dünya ilə qovuşmağa, inteqrasiya edilməyə yönəlibdir. Bu baxımdan şəxsən mənim üçün maraqlıdır bizim pakistanlı həmkarlarımızın təcrübəsini öyrənmək, onlarla daim ünsiyyətdə olmaq, fikir mübadiləsi aparmaq. Elə isə Bol Media Group tərəfindən bu məsələlər necə görülür? Keçək o məsələyə. Mr. Məmmədli, talked about new trends. Cənab Məmmədli yeni mediada olan təmayüllər haqqında danışdı, tendensiyalar haqqında danışdı. Qeyd etdi ki, informasiyanın öz dili var. Və mediada yeni təmayüllər var. Və əməkdaşlıq mexanizmi bütün bu yeni təmayülləri, yeni tendensiyaları nəzərə alaraq hansı şəkildə biz inkişaf etdirə bilərik dünyada cərəyan edən o tendensiyaları nəzərə alaraq təcrübə mübadiləsini necə həyata keçirə bilərik? Çox təşəkkür edirəm bu sualı qaldırdığınıza görə. Bu sual bu əsrin sualıdır desəm yanılmaram. Yəni Milli Məclisin möhtərəm yenə də belişdə olan qonağı da bunu qeyd etdi ki, bu da müharibədir. Yəni informasiya müharibəsi artıq 4-cü nəsil bir müharibə demək olar. Və hətta 5-ci nəsil müharibə sosial mediada, rəqəmsal mediada baş verənlər və xalqlar arasında sərhədlər üzərindən bu məzmunun, xəbərlərin yaradılması. Pakistan uzun müddətdir ki, belə müharibə ilə üzləşir. Avropada böyük bir skandal olmuşdur. InfoLab deyilən adnan və tamamilə əsaslı şəkildə sosial media vasitəsilə Pakistanı günahlandırırdılar və biz məsələnin kökündən araşdırdıq və bütün o konspirasiyanı aşkara çıxara bildik, ifşa etdik. Ona görə bununla bağlı nə etməli, nəyə təhlil etmək lazımdır, hansı informasiya axın olmalıdır, hansı dildə informasiya çatdırılmalıdır, auditoriya kimlərdir, hansı hədəf qrupu biz yenə də nəzər almalıyıq. İstər rəqəmsal media olsun, internet olsun, müxtəlif yayımlar, müxtəlif kanallardan təbii ki, istifadə etməklə artıq gənclər erasıdır. Mən çox sayda gəncləri görürəm. Azərbaycanın özündə də həmçinin. Dünyanın istənilən yerində də səfər etdiyimiz zaman, səyahətlər zamanında. Düşünürəm ki, ilk öncə bizim mesajlarımız, ismarcılarımız məhz gəncləri
hədəfləməlidir. Və Azərbaycan Respublikasının prezidenti də zadələr çox böyük bir iş görür. Bu, Azərbaycan xalqını ora doğru aparır. İndi mesajı yenə də daha da irəli aparmaq lazımdır və Bol Media Qrupu da həm müsahibələrlə, bütün sosial platformalar vasitəsilə Azərbaycan mesajlarını çatdırmağa hazırdır. Və biz bilirik ki, Pakistan Azərbaycan arasında çox güclü, yüksək səviyyəli münasibətlərimiz var. Yəqin ki, desək ki, bu münasibətlər 2020-ci ildə də vətən müharibəsinin ərzində də Azərbaycan bayraqlarını, Pakistan bayraqlarını yanaşı görmək mümkün idi. Yəni, balkonlarda, evlərin eyvanlarında, küçələrdə biz bunları gördük. Yəni, artıq bu münasibətlər o kulminasiya zirvə nöqtəsinə tapıbdır və Azərbaycanın ədalətli mövqeyinin çatdırılmasında da, yəni, bir çox dövlətlərdə, həmçində Pakistanda biz bunun necə işıqlandırdığına şahid olduq və sizin də təmsil etdiyiniz elə media qrup. Artıq yeni reallıqlar var və müharibə sonrası bir mərhələdir və qət ediləcək yol böyükdür. Sülh quruculuğu baxımından Cənubi Qafqaz regionunda sülhün qurulması və onun gücləndirilməsində necə bilirsiniz? Medianın hansı cəhətləri? Hansı media birliyi belə deyək? İki ölkə arasında hansı bu media həmrəliyi haqqında danışa bilərik? Hansı işlər görülə bilər bu sahədə? Gözləntiləriniz də nədir? Yəni, müharibə sonrası müddətdə biz münasibətlərimizi necə daha da inkişaf etdirə bilərik? Dünənlərin biz Şuşaya səfər etdik. Zənnimcə, deyəsən, ora səfər edən ilk media qrupuyduq və çox şey öyrəndik və öz gözlərimizlə şahid olduq. Orada dağıntıları gördük və qeyri-insani o həqiqətən də belə gözəl gözəlliklərin dağıdılmasına şahid olduq. Qeyri-insani şəkildə oradakı vandalizmin şahidi olduq. Politically, it was very wrong, and we siyasi cəhətdən də təbii ki biz bunu bir mənalı olaraq tənqid edirik. Amma dünyaya bu real mənzərəni göstərmək çox vacibdir sosial media vasitəsilə xüsusilə, çünki hamının da düşünək ki, razılaşırlar ki, bu gənclərin dünyasıdır sosial şəbəkələr. Və ASTV-də və digər həmçinin də kanallarda mən görürəm ki, gənclər də çoxdur və Ermənistan əlbəttə ki, çalışacaq ki, öz tərəfindən vəziyyəti təhrif edərək görsətsin, amma təbii ki, biz həqiqəti dünyaya çatdırmalıyıq, Ermənistan həqiqi özünü. Çünki hər şeyi öz gözümüzlə gördük və biz Bol Media Qrup olaraq da həm rəqəmsal, həm ənənəvi milli televiziya kanalları vasitəsilə bu həqiqəti çatdıracaq ki, insanlar baş verənlər haqqında faktları bilsinlər. And how very well the government of Azerbaijan is working. Azərbaycan hökumətinin Şuşada gördüyü işlər, həqiqətən də bunlar çox təsir edicidir. Yəni, bir il ərzində yollar bərpa olunubdur, elektrik enerjisi çatdırılır, internet işləyir, yəni bunlar həqiqətən də təqdirə layiqdir. Əgər dağıntılara baxsaz, deyərsən ki, müharibədən sonrasıdır, amma orada görülən işlərə baxsan, heç adamda təəssürat yoxdur ki, burada qısa bir müddət bundan öncə dağıntılar olubdur, müharibə olubdur. Həqiqətən də Azərbaycan hökumətinin işi çox təsir edicidir və biz bunu təbliğ və təşviq etməliyik və investorları bura cəlb etməliyik. Ümumiyyətlə, Pakistandan bura gələnlər də Şuşada işləyə bilsinlər, burada informasiya texnologiyalar parkları yaratsınlar, ofislər qursunlar, infrastrukturun yaradılmasında tövbə versinlər. Siz tək Azərbaycan
Amerikanın məsələyə baxışını deyil, həmçinin də ədalətli mövqeyi, yəni ədaləti olduğu kimi çatdıracaqsınız. Bəli, bəli, mən də onu demək istəyirdim. Yəni, Şuşanın və Azərbaycanın başına gələnləri ki, Azərbaycanın və Qarabağın mirvarisidir və biz bunu təbliğ və təşviq edəcək. Təbii ki, tək Pakistandan deyil, digər ölkələrdə karda yayın var. Orada görənlər də Azərbaycana gələcəklər, Azərbaycanı tanıyacaqlar, investisiya yatıracaqlar və öz bizneslərini quracaqlar ki, bu Azərbaycanı daha da dünyaya yaxşı tanıdacaqdır. Zənnimcə, Azərbaycanın çox pozitiv bir ölkə olduğunu tanıtmaq üçün gözəl üsuldur və müharibədən sonraki dövrdə artıq gələcəyə baxış formalaşacaqdır. Keçmişə deyil. Yəni, baş verənlər keçmişdə qalıb və məhz müsbət pozitiv düşünərək gələcəyə doğru, təkamilə doğru bir inkişaf olacaqdır. İstər Qarabağda, istər Şuşada. Həmçinin də Ermənistanın burada törətdiklərinə dair də daha da dünyanın məlumatı edəcək. Bu studiyadan müzakirə etmişik dəfələrlə bizim Türkiyə ilə ortaq media platformamız var. Yəqin ki, bu əlaqələrin intensivləşməsi həm də gələcəkdə bu tip platformaların fərqli istiqamətlərdə qardaş ölkələrlə genişləndirməsi perspektivini də ortaya qoyur. Elə hər ikinizin mövqeyini öyrənmək istəyərdim. İndiyə qədər görülmüş işlər, yəni bu sahədə elə Türkiyə ilə ortaq media platforması timsalında da bunu qeyd edə bilərik. Görülmüş işlərin effektivliyini necə qiymətləndirə bilər? Çünki artıq bu sahədə demək olar ki, bir ilə yaxındır, bir ilə artıqdır bu iş gedir. İş effektivdir, yoxsa necə? Yəni bu təcrübə davamlı xarakter almalıdır, yoxsa yox? Hər ikinizin fikrini eşitmək istəyirəm. Ümumi biz prosesə baxanda sizin də qeyd etdiyiniz kimi biz Türkiyə ilə bu istiqamətdə sıx əməkdaşlığa başlamışıq və mən deyərdim ki, bunu biz vətən müharibəsində də çox açıq gördük və vətən müharibəsində bizim qələbəmizdə bizim birgə əməkdaşlığın çox böyük də rol oldu. Yəni, burada fərqli Ermənistan tərəfindən məlumatlar təqdim olunurdu, biz isə öz real məlumatlarımızı təqdim edirdi və Türkiyə kanalları bu baxımdan kifayət qədər təcrübəyə, imkanlara, beynəlxalq çıxışa malik edilər və biz bundan maksimum dərəcədə səmərəli istifadə etdi və sonraki dövrdə də artıq bu əlaqələr daha da genişləndi. Biraz bundan əvvəl biz toxunduq və burada qeyd olundu. Mən hesab edirəm, bugündən sonra sizin də qeyd etdiyiniz kimi indi sahədə müharibə bitib, amma informasiya müharibəsi illər boyu davam edəcək və xüsusilə də Ermənistanın siyasətində biz görürük ki, yalan, eyni məkirli siyasət və həqiqətlərin təhrif olunması və bunun qarşısını alınması üçün indi biz Türkiyə ilə başlamışıq, Pakistanla işlər gedir, bu daha da gücləndiriləcək və hesab edirəm, bu istiqamətdə digər dövlətlərlə də bizim belə müştərək işlərimizin qurulması çox önəmlidir. Yəni, burada ən vacib məsələlərdən biri də o media ilə birgə sənədlərin imzalanmasıdır, bizim məlumatların yayılması və digər bir mühüm məqam isə ora bölgə səfərlərin təşkil olunmasıdır. Yəni, bu səfərlərin təşkil olunması, oradan bu sujetlərin təqdim olunması. Türkiyədə tədbirlər keçirilir, Azərbaycanda tədbirlər keçirilir, bizim məlumatlarımız Türkiyədə yayılır, Türkiyə kanalları bu istiqamətdə addımlar atırlar və Pakistanın da kanallarının indi burada Bol Media kifayət qədər nüfuzlu bir kanalda hesab edirəm ki, bu məlumatların Pakistanda, ümumilikdə müsəlman ölkələrində və bütövlükdə isə dünyada yayılmasında öz ciddi rolunu oynaya bilər və bir mənalı olaraq bu bizim ümumi işimizin, yəni informasiya müharibəmizdə qələbəmizin təmin olunmasına, daim bu prosesə öz töhfəmizi verməyimizə də ciddi təsir göstərəcək. Latıqman, sizə işləyək. Türkiyə-Azərbaycan media platforması bu o qədər geniş bir əhatəli platformadır ki, o tək iki ölkənin yox, bütün Türk dünyasının, Türk dövlətlərinin səsidir. Bütün Avrasiyanın böyük bir hissəsində baş vermiş hadisələrlə bağlı, deməli, dünyanı məlumatlandırmaq, marifləndirmək funksiyasını öz üzərinə götürmüş bir platformadır. Yeri gəlmişkən, elə keçən ilin məhz bu ərəfələrində, aprel ayında Bakıda Türk Şurasının informasiya məsələlərinə baxan məsul şəxslərinin konferansı keçirildi. Onun ardınca
İstanbul'da Türk Konseyinin deməli toplantısına katıldık. Orada da kifayət qədər geniş deməli ətraflı fikir mübadiləsi aparıldı və konkret hədəflər məlumdur. Amma bu hədəflərə çatmağın yolları, vasitələri ilə bağlı konseptual səciyyə daşıyan sənədlər imzalandı. Yəni bizim bir konkret gedəcəyimiz yeri bilirik, bizim bir yol xəritəmiz var və hədəflərimiz məlumdur. Bilirsiniz, bu məsələn Azərbaycan haqqında istənilən bir ölkə və yaxud da Qafqaz regionunda baş verən proseslərlə bağlı hər hansı bir xarici media qurumu öz oxucusunu, istifadəçisini məlumatlandırmaq istəsə, birinci növbədə jurnalistikanın əsas bazasını təşkil edən prinsiplərdən çıxış etməlidir ki, xəbərdə bir balans olmalıdır. Təbii. Qarşı tərəfin mövqeyi öz əksini tapmalıdır və jurnalist söhbət beynəlxalq jurnalist standartlarından gedirsə əgər, hər hansı bir tərəf tutmamalıdır, obyektiv formada qərəzsiz məlumatı çatdırmalıdır. Bizim... Mən çox istəyirəm, bir ağa elə Ayşə xanım da o məsələyə toxundu. Yəni, biz deyir, Azərbaycan haqqında informasiyalar yayarkən səfərdə olduqları Şuşada daxil olmaqla qeyd elədi ki, biz haqqın tərəfində olmaqdan çıxış edirik. Yəni burada qeyd etdiyiniz o prinsiplər də pozulmama şərtidir. Çünki haqq ölkəmizin tərəfindədirsə, dövlətimizin tərəfindədirsə, onun yayılması, daha geniş auditoriyaya çatdırılması da elə bizim o prinsiplərə qorunmaq şərti ilə media etikasının birinci prinsipidir həqiqətə xidmət etmək. Yəni Azərbaycanın bütün dünya ictimai rəyindən, bütün beynəlxalq jurnalistikasından yeganə bir təvəqqəsi ola bilər ki, həqiqətə xidmət etsinlər. Və bu həqiqətə xidmət etmək peşə etikasından çıxış etmək deməkdir. Bu, yəni bizim subyektiv fikrimiz deyil. Biz Azərbaycanlı olduğumuza görə öz vətənimizin təəssübünü çəkərək belə yanaşmırıq. Ortada tarixi bir faktlar var. Yəni bu faktları görməmək mümkün deyil. Bizim elə düzünsə, Şuşaya gedərkən yol boyu dağıntılar, yəni bu kifayət edir. Kifayət edir, yəni təəssüratı dağıntılar. Kimin ərazisində müharibə gedib, kimin məscidləri dağılıb, kimin torpağı viran qalıb, bu yəni fakt göz qabağındadır. Bastırılmış minalar da hələ yol ətrafındadır. Yəni orada. Amma təəssüflər olsun ki, beynəlxalq hüquq kimi, beynəlxalq jurnalistikanın da təməl prinsipləri hal-hazırda böhran keçirdiyindən biz tez-tez ikili standartlar ifadəsini işlətməyə məcbur oluruq Azərbaycana münasibətdə. Beynəlxalq hüquq kimi, beynəlxalq jurnalistikanın da təməl prinsipləri elə sarsılıbdır ki, biz konkret ölkələrə münasibətdə bunun daha belə açıq formada görə bilirik. Məsələn, söhbət vətən müharibəsi dövründə Azərbaycana olan beynəlxalq media quruluşlarının münasibətindən gedir. Bizim şəhərlərimiz bombalanır, bizim əhalimiz, dinc əhalimiz məhz Azərbaycanlı olduğuna görə, məhz bu torpağın sahibi olduğuna görə qətlə yetirilir. Amma bununla bağlı heç bir məlumat verilmir desək, biraz insafsızlıq olar. Yəni, istənilən səviyyədə məlumat çatdırılmır. Ən azı, belə deyək də, hal-hazırda Ukraynada gedən proseslərlə biz 44 günlük vətən müharibəsi zamanı öz ölkəmizdə gedən münaqişəyə beynəlxalq hüququn və beynəlxalq jurnalistikanın münasibətini təhlil edəndə bizim üçün hər şey aydın olur. Axı, beynəlxalq hüquq kimi jurnalistikada tərəfsiz olmalıdır, prinsiplərindən çıxış etməlidir. Biz hər hansı bir jurnalist üzərinə öhdəlik qoymuruq. Jurnalistin özünün öz peşəsi qarşısında öhdəliyi var. Bunun davranış qaydalarında öz əksini tapıbdır. Həqiqətə xidmət etmək, balanslı məlumat vermək, Azərbaycanın səsini eşitmədən necə Qafqaz regionu haqqında balanslı məlumat vermək olar? Bu bir nonsensdir. Amma bizim səsimizi biz çalışırıq ki, özümüz eşitdirək. Bunun üçün Azərbaycanın və ona qardaş ölkələrin, Pakistanın, Türkiyənin, Türk dünyasının mediası güclü olmalıdır, müasir olmalıdır. Bütün o müasir trendlərə
cavab verməlidir və dünyanın başqa yerlərində əgər öz media quruluşları bu funksiyanı yerinə yetirə bilmirlərsə, eybi yoxdur. Biz öz peşəkarlığımızla dünyanın digər ərazilərində də insanların peşəkar məlumat almaq hüququnu təmin edərik. Təşəkkür edirəm. And as we mentioned, qeyd etdiyimiz kimi, Bol Media Group Azərbaycan televiziyasından, AzTV-nə əməkdaşlığa başlayıbdır. Hansı gözləntilər var sizdə? Hansı fəaliyyətlər bu sahədə həyata keçiriləcəkdir? Buyurun. Thank you for asking this question. This is very important for us. Bu sualı ünvanlandığınıza görə təşəkkür edirəm. İki xalq arasında bu kimi suallar çox vacibdir. Burada sərbəst məlumat və informasiya mübadiləsindən gedir və həmkarımızın da tamamilə doğru buyurduğu kimi burada söhbət məhz ədalətli xəbərlərin çatdırılmasıdır. Yəni, jurnalist normaları vardır ki, onlar təbii ki, qərəzsiz olmalıdır və ədalətli şəkildə hər iki tərəfin mövqeyi və səsləri nəzərə alınaraq məlumatların çatdırılması təmin olmalıdır və həmçində rəqəmsal sahədə xüsusilə ticarətin təşviq olunması, turizm, mədəniyyətin təşviq olunması və mədəniyyətlər arası təmasların təşviq olunması çox vacibdir. İlk dəfə səfər edirik, amma görürük ki, nə qədər mədəniyyətlərimiz arasında bənzərliklər var ki, xalqlarımızın heç bu arada xəbəri yoxdur ki, bu əlaqələri, bu bağları daha da sıx, daha da yaxın etmək lazımdır. Necə ki, siyasi səviyyədə var. Yəni, söhbət xalqlar arasında, insanlar arasında münasibətlərdən gedir. Bir şey də əlavə etmək istədim, cazənizlə. Hər iki möhtərəm qonaqlarımız bu məlumatın təşəkkül tapması üçün çox doğru məsələni getirdik. 14 müxtəlif dildə biz yayımla məşğuluq. Yəni, əgər bizim xəbərlərimiz Fransaya gedirsə, bu fransız dilində olmalıdır. Azərbaycan və Urdu və yaxud da ki, ingilis dilində olmamalıdır. Ən azından ingilis dilində olmalıdır. Bəli. Yəni, bütün o yerli dillərdə də biz yayım etməyi bacarmalıyıq. Bizim bu sahədə ekspert təcrübəmiz var və bu texnologiyanın çatdırılmasında da təlim sayəsində köməkçi ola bilərik. Qeyd etdiyiniz məsələlər məzmunla bağlıdır. Bəs insan resursları haqqında nə deyərdiniz? Təcrübə mübadiləsi baxımından kadrlar arasında. Bəli, əlbəttə ki, biz çox istərdik. Ən azından ildə iki dəfə, indi bu rəqəmi artıra da bilərik. Texniki bacarıqlara yiyələnməsi üçün bizim işçi heyətlərimizin mübadiləsi, yəni təlimlərin keçirilməsi çox vacibdir. AzTV Azərbaycanda nömrə birdir, Bol Media Group isə Pakistanda. Ona görə bir-birimizdən öyrənəcəyimiz çox şey var. Və bu texniki bacarıqların mübadiləsi çox vacibdir və peşəkarlığın artırılması və bir-birimizdən öyrənərək bunu praktiki şəkildə tətbiq etməyimiz, mən düşünürəm ki, məhz arzu etdiyimiz o nəticələrə çatmaqda bizə kömək ola bilər. Əlavəniz var mı, xanım şeyx? Möhtərəm, həmkarlarının da qeyd etdiyi kimi, burada neytrallıq məsələsi çox vacibdir və sizi tam əmin etmək istəyirəm Azərbaycan xalqına ki, Bol Media şəbəkəsi ən neytral xəbər kanalıdır Pakistanda. Siyasi vəziyyətdən asılı olmayaraq ölkədə biz həmişə neytralıq və həmişə ədalətli mövqeyimizə sadiqik. Əgər siz ədalətli deyilsinizsə, əgər siz haqqı dəstəkləmirsinizsə, siz dünya səviyyəsinə çıxanməzsiniz. Çünki insanlar həqiqətən də neytral xəbər gözləntilərindədirlər. Təbii ki, bəzi xəbər agentlikləri var ki, onlar insanları real olmayan, gerçəyə əks etdirməyən məlumatlarla bir növ coşdurmağa çalışırlar, onların rəğbətini qazanmaq istəyirlər. Amma əgər biz uzun və dayanıqlı, uğurlu bir yol haqqında danışırıqsa, insanların qəlbinə apıran yol məhz belə bir tərəf və qərəzsiz bir mövqe olmalıdır. Yəni, məhz beləliklə insanlar Bol Media Qrupa, AzTV-yə müraciət edib, oradan doğru, dürüst xəbərləri əldə edə bilərlər. Biz hələ birinci gündən fəaliyyətimizə başladığımız və təsis olunduğumuz dövrdən həmişə doğru, dürüst xəbərlərin çatdırılmasına can atmışıq.
Bu bizim siyasetimizdir. Bütün aparıcılar bu siyasete sahip çıkırlar. Bundan əlavə olarak, AZTV ile Bol Media Group arasında olan əməkdaşlıq bir mənalı olarak Azərbaycan için o hüdudları daha da genişlendirme imkanı verecektir. Qeyd olunduğu kimi bizim yayınlarımız müxtəlif dillərdədir. Ve canlı yayın müxtəlif dillere dərhal sinxron tərcümə ilə təmin olunur. Ve gələcəkdə əlbəttə ki biz çalışacaq ki bizim şəbəkə daxilində bu dilleri genişləndirək, Azərbaycanla da daxil olmaqla bu proqram yayınları ve mübadilələr ki gələcək nəsillərə bu məlumatları indi olduğu kimi gələcəkdə də doğru dürüst çatdıraq. Decision making of different kinds of workers. Let's return to your Gəlin, visit schedule. Sizin o çox sıx gündəliyinizə qayıdaq. Biz bilirik ki, bir sıra görüşlər keçirmişsiniz. Cənab Prezident köməkçisi ilə, həmçinin də Rabitə Nazirliyi ilə və Mədəniyyət Nazirliyində görüşləriniz olubdur. Və gələcək əməkdaşlıq baxımından hansı gündəmdə hansı məsələlər var? I must say that, mən qeyd etməliyim, etiraf etməliyim ki, çox gözəl insanlar, həqiqətən də ecazkar insanlar çalışır Azərbaycan hökumətində və çox işinə sadiq və bizim narahatlıqlarımız da yenə də eyni dillə ifadə olunur. Bəli, siyasi olaraq da bizim çox sıx münasibətlərimiz var Pakistanla Azərbaycan arasında. Amma yəni biznes tərəfindən də götürsək, hələlik o qədər, yəni siyasi səviyyədə olan qədər bu biznes əlaqələr güclü deyil. Bir çox ixracatçılar var ki, Pakistandan heç bilmirlər ki, misal üçün, Azərbaycanda bu qədər imkanlar var. Azərbaycanda bir çox ixracatçılar, bir çox sahibkarlar, şirkətlər var ki, Pakistandakı imkanlardan xəbərsizdirlər və burada bu məsələ, misal üçün, dilə gətirilmişdir. Prezidentin köməkçisi tərəfindən, həm nazirlər tərəfindən ki, Azərbaycanla Pakistan arasında olan imkanları tam mənada istifadə etmək. Bəli, xalqlarımız bir-birini çox sevirlər, isti münasibətlər var, amma imkanlar haqqında məlumatlar istər iqtisadiyyat, ticarət, təhsil, mədəniyyət olsun. Hələlik məhduddur. Odur ki, bu sahədə biz daha da güclü ola bilərik. Türkiyə, Azərbaycan və Pakistan həqiqətən də bir çox güclü üçlük ola bilərlər. Avropa İttifaqı qədər. O qədər fürsət və imkanlar var Pakistan üçün və Azərbaycan üçün və bu məsələləri biz müzakirə etdik, bunlar dilə gətirildi və mən qaydandan sonra birmən olaraq bu məsələlərlə məşğul olacağım. Bəli, ben Bol Media Group'un üzvüyəm, mən bu sahədə çalışan kütləvi informasiya vasitələri sayesinde çalışdığım qədər digər sahələrdə də fəaliyyətim var və Pakistanda, yəni adiyyatı insanlar vardır ki, onların marağı var, amma təsəvvürü yoxdur baş verənlər haqqında və onlarla düzgün kommunikasiyanın, ünsiyyətin qurulması çox vacib və inşallah biz bu fərqi görəcəyik. 2 il, 3 il sonra daha da yaxşı dəyişikliklər olacaqdır Pakistanda, Azərbaycanda, ticari və digər münasibətlərdə. Bütün işlərinizdə işiniz avand olsun deyirik. Cənab, belə görünür ki, gələcək əməkdaşlıq perspektivlərindən danışıldı, yeni istiqamətlərdən danışıldı. Növbəti çox ciddi bir addım atılmaqdadır və bu həm də elə sizin təmsil etdiyiniz parlamentlər arası səviyyəsində, yəni parlamentlər arası işçi qruplar səviyyəsində də yəqin ki, növbəti müzakirələrin tərkib hissəsi ola bilər. Yoxsa necə? Əlbəttə, ümumiyyətlə onu qeyd etmək lazımdır ki, Azərbaycan parlamenti ilə Pakistan parlamenti arasında da çox sıx əlaqələr var. Ümumiyyətlə, biz Azərbaycanın müxtəlif dövlət qurumları həm parlament səviyyəsində, həm Xarici İşlər Nazirliyi səviyyəsində davamlı olaraq səfərlər təşkil olunur. Bakıda, biraz bundan əvvəl biz ekranlarda da gördük, Bakıda Pakistan, Türkiyə, Azərbaycan parlamentlərinin sədrlərinin birgə iştirakı ilə Bakı bəyannaməsinin imzalanması və orada bir sıra mühüm məqamların əksini tapması, bu da bizim ümumi əlaqələrimizin inkişafını, öz tövbəsini verir. Davamlı olaraq Azərbaycanın parlamentinin nümayəndələri, xüsusilə qeyd etmək lazımdır ki, sahibə xanım,
Pakistan'da səfərdə olubdu, orada görüşlər keçirilibdi və bizim parlamentlər arası əlaqələrin inkişafının vacibliyi xüsusi vurğulanıb. Eləcə də Pakistanın parlamentinin sədri Azərbaycana səfərə gəlib və burada biz görüşlər keçirmişik və əlaqələrimizin daha da gücləndirilməsi istiqamətində fikir mübadiləsi aparmışıq və bu görüşlər vasitəsilə biz yeni istiqamətlər müəyyənləşdiririk. Bugün biz ümumiyyətlə müsəlman dünyasına baxanda müxtəlif proseslər gedir, islamofobiyanı biz qeyd edə bilərik, müsəlmanların ümumi məsələlərinə ikili yanaşmalar, qərəzli, ədalətsiz yanaşmalar var ki, bundan bir çox müsəlman ölkələri zaman-zaman əziyyət çəkir və bu ortaq media platformaları vasitəsilə, müxtəlif görüşlər vasitəsilə bax biz, nə edə bilərik? Bu görüşlərin, səfərlərin əhəmiyyəti odur ki, bu əlaqələr var, bugünə kimi də mövcud idi. Ancaq bugündən sonra biz nə etməliyik? Dünyada yeni çağırışlar var, dünya nizamı yenidən qurulur. Cənab Prezident yerli media ilə görüşdə də bu dünyanın siyasi arxitekturası ilə bağlı çox mühüm mesajlar verdi. Bugün Azərbaycan, Pakistan, Türkiyə bir nümunəvi müsəlman ölkəsi olaraq bunların arasında birlik var, həmrəhlik var, davamlı olaraq məsləhətləşmələr keçirilir, ümumilli məsələlərdə bir dəstək var və bunun əhatə dairəsini daha da genişləndirmək, digər müsəlman ölkələrinin də bu prosesə cəlb olunması, bu prosesdə iştirakı önəmlidir və bir də biz bir məsələni də qeyd etməliyik ki, ümumiyyətlə, bizim əlaqələrimiz fərqli bir əlaqələrdir və onu da vurğulamaq lazımdır. Pakistan yeganə ölkədir ki, Ermənistanla heç bir siyasi əlaqəsi yoxdur. Və açıq da bunu deyir ki, biz Azərbaycana görə bu münasibətləri qurmamışıq. Və bu Azərbaycana bir mənalı bir dəstəkdir. İstər Xocalı məsələsində olsun, istər digər məsələlərdə olsun, ən birinci Azərbaycana dəstək mövqeyini göstərən məhz Pakistan olmuşdur. Və o baxımdan Azərbaycan xalqı da Pakistanın bu səylərini çox yüksək dəyərləndirir. Azərbaycanda Pakistan dövlətinə, Pakistan xalqına böyük bir məhəbbət var, sevgi var. Biz bunu hər zaman görmüşük və eləcə də qeyd etmək lazımdır ki, Pakistanda da bu Azərbaycana var. Yəni, bizim oraya gedib gələn yoldaşlarımız hər zaman qeyd edirlər ki, Pakistan xalqının da ürəyində Azərbaycan xüsusi bir yeri var. Burada öncə qeyd etmək lazımdır ölkə rəhbərlərinin siyasəti. Cənab Prezidentin apardığı uğurlu xarici siyasət, çünki Pakistan böyük bir gücdür, böyük bir qüvvədir. Öz yerləşdiyi ərazidə çox geniş imkanları var və bölgədəki proseslərə təsir imkanları da var. Və ona görə biz bu əlaqələrin inkişafında maraqlıyıq və eləcə də digər dövlət qurumları da bu əməkdaşlıqları davam etdirirlər və biz inanırıq ki, növbəti illərdə də müxtəlif sahələrdə mədəniyyət, təhsil, media sahəsində bizim əlaqələrimiz daha da güclənəcək. Bugün informasiya müharibəsi də çox ciddi bir formada gedir. Biz bunu görürük. Ona görə də burada düzgün yer tutmaq kimi bir vəzifə var və hesab edirəm bunu Azərbaycan-Pakistan zamanında edir. Natıməm, efirimizin sonuna təxminən 2 dəqiqəli bir vaxt qalıb efir vaxtımızın bitməsinə və sizin də fikrinizi öyrənmək istəyərdik. Biz sərbəst belə deyə, informasiya mübadiləsindən danışdıq. Həm də gələcəkdə insan resurslarının inkişaf etdirilməsi baxımından qeyd olundu ki, birgə təlimlərin keçirilməsi, qarşılıqlı səfərlərin təşkil olması məsələsi ola bilər. Ümumilikdə bu media sahəsində həm də müasir çağırışlara daha adekvat yaxınlaşmaq üçün və rəqabət qabiliyyətli belə deyək, resurslar yaradılması üçün hansı bir köməkliyi göstərə bilər və əlavələriniz varmı bir çağırış kimi? Buyurun. Təbii bizim yəni ki, media daim təkmilləşməlidir. Mən yəni bunu qısa olaraq deyim, digər peşə sahələrindən fərqli olaraq əgər o müasir trendlərdən geri qalarsa, çox şey itirəcəkdir. Bu baxımdan bizim bir-birimizin təcrübəsini öyrənməyə, fikir mübadiləsi aparmağa, daimi belə bir intensiv işləyən platformaya ehtiyacımız var və bu platformada artıq formalaşıbdır onun hüquqi müstəvisi, onun praktik tərəfi isə artıq bizdən asılıdır və düşünürəm ki, biz bu qarşıda duran vəzifələrin nöqtəsindən gələcəyik. Mən çox təşəkkür edirəm hər birinizə. Thank you so much for being with us, for your time. Bizə ayrılan efir vaxtı artıq yekunlaşdı. Ümid edirik ki, bizə ayrılan vaxt ərzində Bol Media'nın timsalında Azərbaycan və Pakistan media sahəsində əməkdaşlığın bundan sonraki mərhələsinin əsas məsələlərini müzakirə etməyə müvəffəq olduq. Təşəkkür edirəm hər birinizə gəldiyinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.